Salam əziz dostlar və dəyərlilərciklər, axşamınız xeyir olsun. Başlayın. E, İşinə qədər mən videonu bu gün çəkib paylaşabildim və söz verdiyim kimi hər gün bir video paylaşacağam. Bu gün günün sonunda paylaşmağa baxmayaraq əsas odur ki, paylaşdım. Və e, bu videoda mən sizə ayırdığın danışıq bölməsi üzrənin 3 üç partın 3-ünü izah eləyəcəm. 1-ci, 2-ci partdan başlayacağam. Səbəbləri nəyə görədir? Onu da deyəcəm. 2-ci part bəzi tələbələrin ən çox nifrət etdiyi partdır. Bəzən dəqiqlik limitinə çatdıra bilmirlər və bunu motivasiya xarakterində çəkirəm. Gəlsəniz də bu rahatdır və bunu necə çatdıracaqsınız, onu da göstərəcəm sizə. Deməli, 2-ci partda bir çox metodqalar var. Bunların hamısını bir-bir göstərəcəm. Və videonu axıra qədər izləyib paylaşın dostlarınızla ki, ən azından ayırtçı öz hazırlaşan tələbələr Necə deyim, bu videodan istifadə etsəm. İndi yenə də belə tipli çox video paylaşmışam, amma qərar aldım ki, bunları sırayla paylaşım və daha rahat olsun. Deməli, siz bir dəqiqə vaxt verirlər hazırlaşmağa. Q-kart e, olur, kiçik bir balaca kağızda və balaca bir kağızın sizə qaralama verirlər ki, bir dəqiqə hazırlaşın, 2 dəqiqəcə danışın. Bəs bunu necə hazırlatmaq olar? İlk öncə burada mən PPF metod adlı bir metod vermişəm. Əslində bu nədir? Bu zaman bölmələrdir. Examinerlər e, əslində Sizin təkcə danışınıza bal vermir, danışıda istifadə etdiyiniz zaman formativləri, cümlə strukturları, axıcılıq, söz ehtiyatı, mövzuların mövzuna bağlı söz ehtiyatı və ən əsası isə bunları necə cümlələri bir-birinə necə bağlamısınız, ona bal verir və pauza nə qədər verirsiniz, vermirsiz, ona bal verir. Və buna görə də bu üç hissələrə, əsas üç hissə zaman formasından istifadə etməlisiniz. Yəni bu nə deməkdir? Şərt orada deyil ki, məsələn sizə bir mövzu verir, orada üç zaman forması üstə istifadə olmalıdır. Xeyr. Məsələn keçmiş zaman haqqında sual versə, şərtdə eksizsiz ancaq keçmiş sadə istifadə edir. Keçmiş mürəkkəb, keçmiş bitmiş, keçmiş davamli zamanları da istifadə edə bilərsiniz. Hətta ora indiki zamanı da qata bilərsiniz, yəni qarşılıqlı vəzifə istifadə edə bilərsiniz. Və ən əsas məsələ qeyd cümlələrdir. Qeyd cümlələrlə bağlı ümumiyyətlə mən bu fəali ən aşağıda yerləşdirəcəm və siz oradan rahat şəkildə götürəcəksiniz. Yəni narahat olmayın, şərh bölməsində də verəcəm klet cümlələr e, speaking part 2 e, bölməsində bizə 7 plus bal gətirə biləcək ən güclü cümlə strukturlarıdır. Və bunlar necədir? Cleft cümlələr bizim cümləni iki hissəyə payçırır və buna birnə vurğu atır. Cümlələri vurğu ilə vurur. Birnə də cümlələri mürəkkəbləşdirir. Bəs cleft cümlələr nədir? Onun izahatını aşağıda yerləşdirəcəm. Deməli baxın, bizə bir mövzu düşür. Bir gölü çayı təsvir elə və aşağıda isə bizə suallar verilir. Fikir verin, hamısı da sual sözlərindəndir. Bu o deməkdir ki, biz sual sözləri ətrafında kiçik keywordlar quracağıq. Məsələn, burada mən bunun planını sizə təqdim edirəm. Baxın, çox rahat. Deməli gəlirsiz, mövzu nədir? E, mövzumuz belə idi ki, biz e, təsvir təsvir eləməli bir gölü, çayı və ya da dənizi, hansı ki getmişik və sər-sər. Sər. Aşağıda isə suallar verilib. Yaxşı baxın ki, o mövzuda bunları daha rahat işləyə biləsiniz. Baxın indi. Deməli biz dairə çəkirik dairənin ətrafına. Bizə verilən sual sözlərini yazaraq burada sual sözlərin aşağısına keywordlar qoya bilərsiniz. Çünki bir dəqiqə ərzində biz danışacağımızın mümkünatı yoxdur ki, yazaq. Çünki danışacağımızı bir dəqiqə ərzində yaza bilmərik. Çünki ona həm vaxt, həm vaxt azlığı, həm də insan beyni onun üçün elə güc səviyyədə deyil ki, tez o bir dəqiqə ərzində əli sürətlə yazsın. Bu kompüterdə deyil əslində. Ona görə də dairə çəkisiz və dairənin ətrafına açar sözlərin qoyaraq bu açar sözlər üzərindən danışırsınız. Yəni ikinci part qısa konkret bu qaydadır. Əgər yəni, kimsə sizə, eee, desə ki, "Aşir götür danır, xeyr, hər şeyin planı var. Burda verdiyim planlara riayət etsəsəz, speakingim ümumi dil bölməsindən ən azı 7 balı var." İndi isə keçdik növbəti parta. Deməli, eee, bu bizim növbəti 1-ci partımızda examiner bizimlə tanış olur. Yəni əslən bəzən deyirlər ki, 2-ci partda sizə examiner balı hesablamağa başlayır, xeyr əslında bu birinci parta başlaya bilər. Birinci vaxta çalışın ki, özünüzü e, yəni inama aparın. E, çalışın ki, ələhşətlərindən çox istifadə etməyin, kontakti qoruyun e, və kontaktdan niyə görə qoruyun? Siz qırağa, kənara baxıb-baxı onun fikrində qarışdıra bilərsiniz və bu sizə mənfi işləyə bilər. Və ən əsas məsələ danışan zaman stollamayın. Yəni ı, ı və sair paza ifadələrinə istifadə etməyin. Çalışın uzun cavab verməyin. Və ən əsas məsələ 5-6 cümlə kifayət edir. Burda bir və ya da 2 cümlə, amma normalda 3, 4 cümlədən artıq olmalı deyil, normaldır. Və ən əsas məsələ, bəzən sual verirlər ki, sən kitab oxumaq istəsən, bəli, mən xoşlayıram, kis yox. Xeyr, normalda ifadələriniz biraz yüksək olmalıdır. Məsələn, sən harda yaşaysan? Məsələn, burada verib Tokyo. Əslində onu elə deməli lazım deyil. Bir ə, komple şəkildə deməlisiniz. Və çalışın ki, yes və no tipli cümlələrdən qaça. Bu tipli cümlələr sizin cavablarınıza mənfi təsir edəcək. Yesin yerinə müəyyən bir bağlayıcı ifadələr istifadə edin, həqiqətən də mən xoşlayıram və sair tipli ifadələr istifadə edin və ən əsası məsələ ə, necə deyirlər, yes və no-nu no çalışdığınız qədər nit gözdən çıxarın. Yəni istifadə edin, amma çox istifadə etməyin yəni. Və ən əsası ə, burada deyir ki, ə, inamlı ol. Yəni inamlı nə deməkdir? Yəni bayaq dediyim kimi çalışıncə, gülün və ən əsası, baxın burada dediyimdir. Göz kontaktını qoruyun. Və əsas məsələ part 1 bir ə, necə deyim, istili hərəkət kimi bir şeydir. Ağca futbolda birinci nə edirlər? Müəyyən bir hərəkət edirlər, sonra başlayırlar. Və birinci partda çalışın, çox uzun cavab verməyin. Examinerin birinci partda sizi saxlamağı sizin üçün mənfi ola bilər. Yəni ona görə də diqqətli olun. Deməli, mən bayaq bir söz dedim birinci partla bağlı ki, İgzananızsa saxlamaq sizə mənfi ola bilər. Niyə görə? Çünki birinci partda uzun part deyil. Və siz qısa-qısa cavabları -qısa danışmalısınız, yəni. Ona görə də çalışın ki, siz 2-3 cümlə dediniz kifayət elədi. Demirəm ki, məsələn, sizə deyə bilər ki, öz hometownunuzu təsvir edin. 2 cümlə yox, 3 cümlə ilə deyə bilərsiniz. Amma 1 cümlə ilə çalışın deməyin. Və ən əsas məsələdə 7-8 cümlə deməyə ehtiyac yoxdur. 3-cü partda isə bizim çox gözəl bir metodikamız var. Adını burada görürsünüz, ərazi. Sual verə bilərsiniz, Cəmalim, bu ərazi metodikası nə deməkdir ki? Mən inan ki, tələbələmə verdiyim texnikaları bu saat sizə verirəm. Yəni burada verdiklərimin heç biri e, necə deyim, e, yəni bəzən deyirlər ki, ola bilər ki, bu metodkaları e, tələbələrinə daha yaxşı metodkalar verir. Xeyr, əslində elə deyil. Mən e, bu metodkalar var ki, hansı ki, indi verdiklərimi tələbələmə də verirəm, sizə də verirəm. Yəni narahat olunmur. Deməli, burada 4 cür bir metodika var. Bizə deməli bir sual düşür. Məsələn, fəransı bir sualdı fərqi otu 3-cü partda bizə 2-ci partla bağlı və yax da vəsait kimi şeylər. Məsələn, nələrinsə dəyişdiyinə sual verici yenəvəldinə yəni, dörd nömrəni nələrinsə dəyişir, müvəssər və s. və aşağıda isə bunu cavab verir. Cavabını verməmişdən əvvəl 4 hissəyə baxaq. Deməli 1-ci birbaşa cavab verməlisiniz. Birbaşa, konkret cavabınızı verməlisiniz. Daha sonra isə ona bir səbəb gətirməlisiniz. Ümumiyyətlə 3-cü part ən çətin partdır məncə. Çünki əslində çətin deyil. 2-3 sualın cavabını düzləyə bilərsiniz və birinci birbaşa cavab verib bunu avtomatik olaraq izah etməlisiniz və səbəblər verməlisiniz. Və səbəbləri verdikdən sonra isə o səbəbi müəyyən bir example-da gətirmək lazımdır. For example kimi, one example is və ya da to illustrate ifadəsi kimi such as və ya da namely və sər və sər ifadələri versəz yaxşı olar. Burda alternativ hissəsi var, əlavə bir ideya hissəsi də. İstəsəz verə bilərsiniz, istəsə verə bilməsi. Burada da əslində normalda 4-5 cümlə kifayətdir, yəni. Hərsa 30 saniyə vaxt verir, 40 saniyə belə vaxt verir. Və ən əsas məsələ burada yüksək partlılıq cümlələrindən istifadə edin. Baxın, birinci bir cavab verir, daha sonra onu başlayır, deyir, necə deyirlər, izah edir. Yəni ə, səbəb verir və daha sonra ona bir ekzemplo gətirir. Yəni bu sırayla getsəz yaxşı olar. Fikir verin, cümlədə mürəkkəbdir. 1, 2, 3 və partları məhzcə izah elədim. Növbəti videolarda görsənədə e, aşağıda yerləşdirəcəm. Kimin nə sualı olsa, mənə yaza bilər və ən əsas məsələ, IELTS suallarını hardan hazırlaya bilərsiniz? E, mənim ən yaxşı verə biləcəyim mənbə e, IELTSpro.com e, saytıdır. Mən burdan istifadə edirəm və sizlərə də məsləhətim bu saytdan istifadə edin. Digər saytlar, mənbələr də var, amma mənim istifadə etdiyim bu olduğuna görə bunu istifadə məqsəd edirəm. Çox sağ olun, növbəti videolarda görüşərik.